Uşağınızın oturma şəkli bir çox ortopedik problemlərdən xəbər verə bilir. Belə ki, həkimlər tez-tez az yaşlı uşaqların 5-6 yaşından sonra meydana çıxan problemlərinin məhz 1-2 yaş aralığındakı oturma formalarından qaynaqlandığını deyirlər. Bəs görəsən, bu nədir? Söhbət 1-2 yaş aralığında olan uşaqların W şəklində oturmasından gedir. Diqqət etsəniz, görərsiniz ki, xüsusilə W oturuşu dediyimiz formada uşaqlarda çox rast gəlinir. Bəs bu W oturuşu nədir? Publika az W oturuşunun uşaqlarda yarada biləcək problemləri haqqında maraqlı faktları təqdim edir. Adətən 1-2 yaş dövründə olan uşaqlar tez-tez dizlərini qatlayaraq, ayaqlarını müvafiq olaraq sağ və sol istiqamətdə geriyə uzatmaqla dizlərin üzərində otururlar. Həkimlər buna W şəklində oturma deyilir. Bu zaman uşaqların bütün bədən ağırlıqları bud, diz və ayaq topuqları üzərinə düşür. Bu təzyiq nəticəsində uşaqların bud, diz və ümumilikdə bədən quruluşunda, qamətində çox ciddi pozuntular yarana bilir. W oturuşunun gələcəkdə uşaqlara qazandırdığı problemlər bunlardır. Gövdə gücündə azalma. Bu oturuş şəklində bədən əzəlləri minimum şəkildə istifadə edilir. Bu isə dik dayanmağa kömək edir. Lakin xüsusilə qarın və kürək bölgəsindəki əzəllər zəifləyir. Bud nahiyəsində çıxıq, xüsusilə bədən ağırlığının bud üzərində düşməsi onun inkişafına mane olur ki, bu da gələcəkdə bud çıxığı riskinin artmasına səbəb olur. Bədəndə hərəkətsizlik. Bu vəziyyətdə oturan uşaqlar xüsusilə çarpaz gövdə hərəkətlərini edə bilmirlər. Bu da gələcək dövrdə oturaq iş həyatında onlara ciddi problemlər yaşada bilər. Əllərdə pasivlik, W oturuş formasında olan uşaqlar oyun oynayan zaman oyuncaqları müvafiq olaraq soldadırsa sol əlləri ilə, sağdadırsa sağ əlləri ilə götürürlər. Bu isə əllərin birgə fəaliyyətini zəiflədir. Bud və çanaq quruluşunda deformasiya. Bu oturuş şəkli vərdiş halına gələrsə, bud prizmasında pozulmaya səbəb olar. Bu da diz və ayaq biləklərində çanaq nahiyəsində struktur pozuntularına gətirib çıxara bilər. Gələcəkdə isə ayaqda dabanın, pəncənin düz olması kimi fiziki qüsurlara gətirib çıxara bilər. Həkimlər tövsiyə edir ki, əgər uşağınız davamlı W şəklini xatırlayacaq tərzdə oturursa, yavaşca ayaqlarını düz uzadın. Uyğun və rahat formada oturmasına kömək edin, ya da onun kiçik bir kresloda oturmasını təmin edin.